Bu il Azərbaycanda baş vermiş yanğınlar nəticəsində 28 nəfər ölüb, 94 nəfər isə xəsarət alıb. Bu ilin birinci yarısında Azərbaycanda 7024 təbii və texnogen mənşəli hadisə baş verib. Fövqəladə Hallar Nazirliyindən Muğan TV-yə bildirilib ki, bu da 2022-ci ilin birinci yarım illiyi ilə müqayisədə 747 hadisə və ya 10% azdır. Məlumata görə təbii və texnogen mənşəli hadisələr nəticəsində 33 nəfər həlak olub, 138 nəfər xəsarət alıb. Nazirliyin xilas ediciləri 17 nəfəri xilas edib, 2203 nəfər təxliyə olunub. Həmin müddətdə baş vermiş yanğın hadisələrindən təhqiqata aparılmış yanğınların sayı 791 olub. Yağın hadisələri zamanı 18 nəfər həlak olub, 94 nəfər xəsarət alıb. Bu da ötən illə müqayisədə yağından həlak olanlar üzrə 19 nəfər və ya 51%, xəsarət alanlar üzrə isə 36 nəfər və ya 28%-dir. Bundan başqa bu ilin birinci yarım illiyi ərzində Respublika ərazisində 25 partlayış hadisəsi baş verib ki, bu da 2020-ci ilin birinci yarım illiyi ilə müqayisədə 13 hadisə və ya 34% azdır. Partlayış zamanı 10 nəfər həlak olub, 37 nəfər xəsarət alıb.